Dekabrın 4-də Qarabağ QHT koalisiyası Qars müqaviləsində Naxçıvan Muxtar Respublikasına verilmiş hüquqlar və pozulmuş öhdəliklər mövzusunda elmi praktik konferans keçirib. Konferans şəhidlərin ruhunun bir dəqiqəlik sükutla yad edilməsi ilə açıq elan edilib. Qarabağ QHT koalisiyasının sədri Vüqar Qədirov konferansı giriş sözü ilə açaraq tədbirin əsas mahiyyəti haqqında məlumat verib. Vüqar Qədirov konferansın məqsədinin 1921-ci il oktyabr ayının 13-də Qars sülh müqaviləsi bağlandıqdan sonra erməni millətçilər tərəfindən Naxçıvanın ərazi itkilərinə və Qərbi Azərbaycanın etnik təmizliyə məruz qalması məsələlərini müzakirə obyektinə çevirməkdən ibarət olduğunu vurğulayıb. Qarabağ QHT koalisiyasının baş katibi Faiq İsmailov mərzəsində bildirib ki, nəinki Türkiyənin razılığı, eyni zamanda Azərbaycanın özünün rəyi və razılığı nəzərə alınmadan 1929-cu il fevralın 18-də Zaqafqaziya Mərkəzi İcariyyə Komitəsinin qərarı ilə Naxçıvanın bir çox kəndləri ərazisi ilə birlikdə Ermənistana verildi. Çıxış edən digər natiqlər 1921-ci il oktyabr ayının 13-də imzalanmış Qars müqaviləsinin müddəalarına birbaşa zidd olaraq Ermənistanın xeyrinə pozulmuş müqavilə öhdəliklərinin beynəlxalq hüquq normalarına əsaslanaraq aradan qaldırılması üçün birgə fəaliyyət göstərməyin vacib olduğunu bildiriblər. Konfransın sonunda Rusiya, Türkiyə, Azərbaycan, Gürcüstan və Naxçıvan Muxtar Respublikası hökumətlərinin parlamentlərinə müraciət qəbul edilib. Rafet Şəhbazov, Nağıyev Şöhrət, Ulus TV.